Salam, mənim adım Sultan Əziyev Əzimbay, 2008-ci ildə Ürgəncdə doğulmuşam. Data oku mərkəzimə adım yaxdı. Özü əvvələm kompüterə qızıqardım. Mən web dəstürləş kursuna geldim da həm kompüter hazır HTML-ni ötüb olduq, CSS-ə gəldik. Kurslaşlarım Blender cüralaşıb aldım. Karasam ağam Maksim Anbaygen. Ki ustazım bilməgən yerlərindən sorasam üçün tırbərədi bir gəlib. Mən hazırca iki dənə saytını yarattım. Birisi iPhone haqqında, yəni birisi isə restoran haqqında. Əldən həm ərsəni okudum, gördüm. Ustazım görsüldü ki, özüm samastayətini işləb başladım. Əldən data okul mərkəzini müncəqlim çıraylıda boylamadım. Ləkin gəlib qarasam, həm bir işləm zor egin. Mən Ulluğanda maqsadım proqramist, yabansa hakim anlaşını Ullu maqsadından. Web dəstürləş kursundan taşqarı robotexnika yayım qızıqama və boş vaxtlarında üy işlərinə yardım olsam. Əgər də məndə bürövlərə məsləxat bəradan imkaniyyatım boğanda boş vaxt yürməsdən data okullarına yabansa bir sport akad naqalların məsləxat bəradan.